Hoş gördük değerli izleyiciler. Uzakları yakın eden, uzaktaki yakınlar verilişine bakırsınız. Bugünkü konağımız sənətşünaslıq üzrə fəlsəfə doktoru, musiqişünas alim, Almanya'da fəaliyyət göstərən Birds of Sound ansamblının bədii rəhbəri, eyni adlı təşkilatın sədri, Almanya'nın Detmold Konservatoriyasının dosenti Xədicə Zeynalovadır. Xədicə xanım, xoş gördük. Azərbaycandan, doğma vətəndən sizlərə qucaq dolusu salamlarımızı göndəririk. Salam, xoş gördük. Mən də sizə Almanya'dan salamlayıram. Təşəkkür edirəm. Əleyküm əsalam. Xədicə xanım, elə başlayaq Almanya'ya gedişinizdən. 2005-ci ildən Almanya'da yaşayıram. Demək olar ki, bu il 15 il oldu artıq Almanya'ya gəlməyim. Mən özüm Sumqayıtda doğulmuşam, ziyalı ailəsində anadan olmuşam və Sumqayıt Musiqi Məktəbini, Musiqi Texnikumunu bitirərək Bakı Musiqi Akademiyasının bakalavr və magistratura pilləsini Profesor Xəyyam Mirzazadənin sinifində bəstəkarlıq üzrə və musiqişünaslıq üzrə bitirmişəm. 2005-ci ildə bura sənədlərimi bəstəkar kimi verərək Detmold, Almanya'nın çox məşhur Detmold konservatoriyasına qəbul olundum. Və oranı bitirdikdən sonra mən qərara gəldim ki, Azərbaycanın musiqi mədəniyyəti, zəngin musiqi mədəniyyətimiz haqqında burada dissertasiya işinə başlayım. Çünki mən burada olan müddətdə İnanırsınız ki, bibliotekalarda, kitabxanalarda bizim Azərbaycanımız haqqında heç bir məlumat demək olar ki, yox idi. Ümumiyyətlə, musiqi mədəniyyətimizə hiç tanımırdılar ki, Azərbaycan harada yerləşir. Və mən qərara aldım ki, 2006-cı ildən doktoranturaya qəbul olunum və 2006-cı ildə qəbul olaraq Paderborn Universitetində yüksək səviyyədə, yəni Alman dilində ilk Azərbaycanlı bir bəstəkar kimi və musiqişünas kimi 400 səhifəlik dissertasiya işimi yazdım və uğurla bitirdim. Bu mənim üçün əlbəttə ki, çox böyük bir fəxirdi, həm də çox böyük bir şərəfdir ki, Azərbaycanımızın musiqi mədəniyyətini, zəngin musiqi mədəniyyətini kitab şəklində burada çap etdirmək və 2013-cü ildə isə Almanya'nın məşhur Peter Lang Verlagında, nəşriyyatında bu kitab çap olundu. Hal-hazırda mənim bu kitab əlimdədir və bu mənim Alman dilində olan Azərbaycan musiqi mədəniyyətimiz haqqında 3 fəsildən ibarət bir kitabdır və mən nəinki burada bizim Azərbaycan musiqi alətləri haqqında, nəinki bizim zəngin muğamlarımız haqqında və üçüncü fəsildə isə mən Azərbaycan bəstəkarlarının, bizim bəstəkarlı məktəbimiz haqqında, o cümlədən də məşhur Qara Qarayev, Fərəc Qarayev, sonra benim müəllimim Xəyyam Mirzazadə, Arif Məlikov, yəni çox məşhur bəstəkarlar haqqında da onların əsərlərini analiz edərək bu kitabda qeyd etmişəm, yəni yazılmışdır. Çox gözəl, təşəkkür edirəm. Artıq 15 ildir ki, Almanya'da yaşayırsınız. Çox böyük uğurlara imza atmışsınız. Bax, bu 15 il ərzində musiqinin gücü çatdı mı Azərbaycanı tanıtmağa? Musiqinin gücü, əlbəttə ki, musiqi siz qeyd etdiyiniz kimi sərhəd tanımır. Musiqi xalqları, yəni heç bir sərhəd tanımadan bütün insanlara toxuna bilər və hər bir insana bu yaxın ola bilər. Mən də baxmayaraq ki, 4500 kilometr Azərbaycanımdan, öz ana vətənimdən uzaqdayam, amma ürəyim hər zaman Azərbaycanımla döyünür və bunu xüsusilə qeyd etmək istəyərdim ki, 2016-cı ildə mən öz Bridge of Sound adlı, Səsin Körpüsü adlı bir öz ansamblimi yaratdım. O məqsədlə yaratdım ki, mən həm bizim xalq çalğı alətlərimizi və həm də qərb musiqi alətlərinin sintezini quraraq belə bir sintez olaraq belə bir ansambl yaradılsın. Və belə ansambllar Almanya'da çox azdır. Demək olar ki, klassik orkestrlar çoxdur, klassik məsələn simli
kvartetler, simli triolar çoxdu, amma belə bir tərkibli, sastavlı, belə bir ansambl yox idi. Və 4 ildir artıq biz fəaliyyət göstəririk. Çox bir sevinəcək, bir gözəl bir sevindirici haldır ki, 2018-ci ildə Azərbaycan Demokratik Respublikasının 100 illiyinə həsr etdiyimiz mənim Odlar Diyarından və Azərbaycan-Almanya arasında Körpülər adlı sidim işıq üzü gördü. Məşhur bir Deutschlandfunk Almanya radiosunda biz orada 4 gün zapis etdi, bunları yazdırdı, bu əsərləri. Və orada Odlar Diyarından Lövfələr adlı mənim əsərimdə birinci hissədə Sarı Gəlin mahnısı var. Mən sizə o sidimi buradan təqdim edə bilərəm, göstərə bilərəm. Yəni bu mənim üçün çox böyük bir fəxirdir ki, Almanya'nın məşhur Deutschlandfunk radiosu ilə bərabər və Almanya Mədəniyyət Nazirliyinin dəstəyi ilə bu CD ərsəyə gəlmişdir. Həm də bizim CD label, CD firması da Draya Gaido adlı çox məşhur bir firmadır. Və əlbəttə ki, bu mənim üçün böyük bir fəxirdir. Mən bizim Azərbaycanımızın 100 illiyinə bunu hədiyyə etmişəm, yəni öz adımdan bəstəkar kimi. Və burada mənim 8 əsərim səslənmişdir, 8 əsərim salınıb. Həmçinin qeyd etdiyim kimi Sarı Gəlin əsəri də, orada birinci hissədə Sarı Gəlin əsəri də səslənir. Çox gözəl. Xədicə xanım, bir Azərbaycanlı qadının timsalında, bir şərqli qadının timsalında sadə almanlar Azərbaycanı necə tanıyır? Sadə almanlar, yəni bir çox insanlar artıq bizim Eurovision Song Contest-dən sonra, yəni o mahnı müsabiqəsindən sonra, Eurovision müsabiqəsindən sonra artıq Azərbaycan tanınmağa başladı. Çox şükür. Yəni mən buna çox sevinirəm. Çünki o vaxta qədər demək olar ki, Azərbaycanı çox insanlar tanımırdı. Amma indi hal-hazırda, yəni ki, biz mən qaldığım regionda məsələn söhbət gedir. Biz tez-tez konsertlər, yəni Odlar Diyarından adlı konsertlər təşkil edərək. Orada mən çalışıram, hər bir konsertimdə Azərbaycanımızı təqdim edim. Azərbaycanın musiqi mədəniyyətini, zəngin musiqi mədəniyyətini göstərim. Və bu barədə də musiqişünas kimi çıxış edirəm. Sadə almanlar bir çox, məsələn, bu konsertlərdən sonra mənə gəlib yaxınlaşırlar və məndən daha çox məlumat əldə etmək istəyirlər. Buna baxmayaraq, məsələn, mənim bir çox Almaniyanın universitetlərində, sonuncu dəfə Oldenburg Universitetində və Bielefeld-də çıxışlarım, elmi çıxışlarım olmuşdu Azərbaycan musiqi mədəniyyəti haqqında, dissertasiyamın bir hissəsi kimi. Ondan sonra çox insanların mənə yaxınlaşdığı, yəni özləri üçün qeydiyyat etdikləri, bizim muğamlarımızı öyrənmək istəkləri, hətta mənə bir neçə dəfə məktub da göndərmişdilər ki, mən onlara öz kitabımı hədiyyə eləyim və onlara bu muğamlarımız barədə çox məlumatlar verim. Onların bir çox həvəsləri, yəni bundan sonra həvəsləri yaranmışdı ki, bizim Azərbaycan musiqisi nə cür zəngin musiqidir və bir çox bəstəkarları Qara Qarayevi hətta tanıyırlar. Mənə çox bu necə deyirlər, sevindirici mənim üçün bir hal oldu ki, Qara Qarayevin əsərlərini tanıyırlar və bizim bəstəkarları artıq bizim musiqini tanıyırlar. Bu mənim üçün əlbəttə ki, böyük bir şərəfdir və çox sevindirici bir haldır. Təşəkkür edirəm, uğurlarınız bol olsun. Xədicə xanım, təbii ki, bu 15 il ərzində elə siz bir diaspor fəaliyyəti ilə məşğul olmuşsunuz. Musiqinin dili ilə elə yazdığınız kitablarla, əsərlərlə ölkəmizi tanıtmışsınız. Diaspor fəaliyyəti nə yerdədir? Diaspora fəaliyyəti, yəni son illərdə çox inkişaf, böyük bir inkişaf var. Yəni mən çox sevinirəm ki, artıq 4 ildir mən də öz Bridge of Sound, Səsin Körpüsü adlı öz təşkilatımızı yaratmışam və bizim diaspora komitəmiz tərəfindən çox həm diqqət ayrılır. Yəni bizim həm diaspora komitəsi, həm diaspora fondu yeni yaranıb. Amma çox sağ olsunlar. Yəni bizim konsertlərimizi Çox zaman dəstəkləyirlər bizə informasiya barəsində, məsələn, mən onlarla fikir mübadiləsi də etmişik və məni hətta dəvət etmişdilər yığıncaqlarda. Artıq çox son illərdə inkişaf, böyük inkişaf yəni hiss olunur və bizim Almaniyanın koordinasiya şurası da yaradılmışdır. Yaşar müəllim ona başçılıq edir.
Mən çox-çox sevinirəm ki, bizim bir çox fəaliyyətdə olan diaspor fəallarımızla görüşdə mən də iştirak etməyə şansı qazandım və fikir mübadiləsi apardıq. Çox, yəni bir çox proyektlərə artıq müraciət, yəni bir çox proyektlər hazırlayırıq. Hər kəs öz cəmiyyəti ilə, öz təşkilatı tərəfindən və mənim də yəni bu gələcək planlarımda bir çox proyektlər vardır bizim Qarabağımızla əlaqədar. Və mənim 2016-cı ildə Qarabağ hadisələri ilə əlaqədar, o aprel döyüşləri ilə əlaqədar mən Qarabağ Süitası adlı əsərimi yazdım solo fortepiano üçün. Və bunu da bir çox burada bir çox şəhərlərdə Almaniyada çox böyük uğurla ifa olundu və bizim burada Concert House deyilən bir Detmold'da böyük bir konsert zalında çox böyük uğurla, yəni Maria Yovkova adlı bir pianistin, pianoçunun beynəlxalq müsabiqələr laureatı pianoçunun ifasında səslənmişdir və mən bunu bu 5 hissəli əsəri burada həm Şuşa qalası, həm şəhidlərin xatirəsinə lay-lay, həm məsələn bizim İstiqlal Marşı adlı bir əsərlər, yəni hissələrdən ibarətdir. Və mən ümid edirəm ki, çox bu yaxın bir gələcəkdə Qarabağ artıq bizim olacaq və biz öz haqq səsimizi, hər kəs öz sahəsi üzrə, mən məsələn musiqiçi, bəstəkar kimi bütün dünyada, bunu yəni Avropada, Almaniyada xüsusən də çatdırmağa çalışıram və çalışacağım da bundan sonra ki, bizim haqq səsimizi hamı eşitsin. Amma musiqinin, yəni musiqinin vasitəsilə, məsələn, Qarabağ Lövhələri adlı proyekt hazırlayırıq. İnşallah sağlıq olsun, çox bu barədə danışmaq istəmirəm. Amma hazırlıq işləri hal-hazırda gedir. Sağlıq olsun, bitəndən sonra siz özünüz bu barədə məlumat alacaqsınız. İnşallah elə mən bu mövzunun üzərinə gəlmək istəyirdim. Səsin Körpüsü təşkilatının fəaliyyətində nə yeniliklər var? Bildiyim qədər ansambl var onun tərkibində. Repertuarında nələr var? Bizim, deməli, biz yaranmışıq 2016-cı ildə və 2017-ci ildə artıq konsert fəaliyyətinə başladıq ansambl olaraq və sonra da təşkilat olaraq. Bizim ansamblin tərkibində, deməli, şərq alətlərindən, bizim xalq çalğı alətlərindən kamança, tar, ud, ondan sonra İran tarı var və xalq çalğı alətlərindən demək olar ki, saz alətimiz də burada var. Bir türk ifaçısı bunu ifa edir, amma bizim sazdır yəni. Bir də Vahid müəllim bizim, Vahid Tarzən də bizim proyektlərdə iştirak etmişdi, bizim Azərbaycan tarında ifa edərək. Və bundan başqa da qərb alətlərinin sintezi. Yəni bizdə fortepiano aləti, akordeon, simli alətlərdən skripka, viola, violonçel, bu alətlər orqan və həm də insan səsləri, yəni tembrləri, soprano, mezzo soprano, tenor vardır. Keçən il isə deməli biz ilk dəfə olaraq Heinrich və Leyla adlı bir proyektimizdə kamera orkestri tərkibində burada Almaniyanın Zoma Teatr konsert zalında uğurla çıxış etdik. Bu proyekt isə Almanların 200 il bundan öncə bizim indiki Şəmkir, o vaxt Annenfeld, yəni bir çox Helenendorf, Göygöl, məsələn indiki Göygöldə siz bildiyiniz kimi 8 Alman kəndi şəhəri yaratmışdılar və 200 illik onların yubileyinə həsr olunmuş bir proyekt idi və çox böyük uğurla da keçirildi. Yəni buranın Almaniyanın Mədəniyyət Nazirliyi ona dəstək olmuşdu, maddi dəstək olmuşdu. Proyektlərimiz çox-çoxdur. Odlar Diyarından adlı CD proyektimiz artıq işıq üzü gördü, söylədiyim kimi. Yəni, bu bizim üçün böyük bir şərəfdir ki, artıq 2 il yarınan bir ansamblin tərkibində, bir ansambl üçün böyük bir şərəf idi ki, Almaniyanın Deutschland Funk radiosunda belə bir CD, yəni debüt albom bizdə nəşr olundu. Və bundan başqa da digər proyektlərə də hazırlaşırıq. Dediyim kimi, Qarabağ Lövhələri adlı proyektə hazırlaşırıq və demək olar ki, Odlar Diyarından adlı proyektimizdə demək olar ki, hər il və bir neçə konsertlərdə istifadə edirik. Orada Sarı Gəlin də çalınır. Və bizim ilk konsertimizdə 2017-ci ildə
Azərbaycan-Alman demokratik əlaqələr, diplomatik əlaqələrinin, özür istəyirəm, diplomatik əlaqələrinin 25 illiyinə həsr olunmuş bir konsert keçirilmişdi. Bizim səfirlikdən də mən nümayəndələri dəvət etmişdim və orada bu 25 illiyə həsr olunmuş konsertdə Üzeyir Hacıbəyovun Köroğlu operasının uvertürası, Fikrət Əmirovun əsərləri, yəni bizim gözəl görkəmli bəstəkarlarımızın əsərləri də Bach'ın Alman bəstəkarlarının yanaşı, Bach, Beethoven, Schubert ilə yanaşı bizim Azərbaycan bəstəkarlarının əsərləri uğurla səslənmişdi. Xədicə xanım, təşəkkür edirəm ki, qonağımız oldunuz. Dili olmayıb, amma bütün millətlərlə danışan musiqi vasitəsilə Azərbaycanımızı dünyanın hər yerində təmsil edirsiniz. Sizə və sizin təşkilata uğurlar arzulayıram. Çox sağ olun, təşəkkür edirəm dəvət etdiyiniz üçün, dəyər verdiyiniz üçün minnətdaram. Mən də sizə bütün işlərinizdə uğurlar arzu edirəm. Çox sağ olun. Təşəkkür edirəm. Belə dəyərli izləyicilərimiz, daha bir uzaqdakı yaxınımızla həm söhbət olduq. Xatırladım ki, bugünkü qonağımız sənətşünaslıq üzrə fəlsəfə doktoru, musiqişünas alim, Almaniyada fəaliyyət göstərən Bridge of Sound ansamblının bədii rəhbəri, eyni adlı təşkilatın sədri, Almaniyanın Detmold Konservatoriyasının dosenti, həm yerlimiz Xədicə Zeynalova idi.